وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا نوبة بتأس أباه زيفر رضي الله عنه بيروت في الغنبر صلى الله عليه وسلم هادي ستاء وبيروت لا تقولوا ما شاء الله وشاء فلان vələkum qulu məşəallah, sümə şə fulan. Hədisi Əbu Davud səhih isnadının ravaitidir. Yəni bunlar da bu hədisdə də ləfsdə olan şəklərdən peyğəmbər sallallahu əleyhi və səlləm bizi çəkindirir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: Allah və fulan kəs istəsə, Allah və fulan kəs istəsə deməyin. Allah və fulan kəs istəsə deməyin. Lakin Allah və sonra falan kəs istəsə deyin. Niyə görə peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə dedi ki, Allah və falan kəs istəsə deməyin. Lakin Allah və sonra falan kəs istəsə deyə bilərsiniz. İnşallah o izah e, gələcək. Bu Hadisdə bir neçə fayda var. Birincisi, burada gördüyümüz kimi Peyğəmbər sallallahu əleyhi və sallam məxluqun istəyini Allahın istəyinə və bağlayıcısı ilə bağlamağı qadağan elədi. Dedi ki, deməyin ki, Allah və flan-kəs istəsə deməyin. Yəni məxluqun istəyini Allahın istəyinə nə ilə bağladı və bağlayıcısı ilə bağladı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qadağan edir. Niyə? Çünki və bağlayıcısı bərabərlik bildirir. Şərklik bildirir. Ortaqlıq bildirir. Həmin məxluqun istəyinin Allahın istəyi ilə bərabər olduğunu bildirir. Və bu da ləfslərdə etiqad etməsən belə, təbii ki, sən etiqad etsən ki, Françasin istəyi Allahın istəyi ilə yanaşıdır. Allahın istəyi ilə budur, bu artıq böyük şeydir. Yox, əgər etiqad etməsən, mücərrəd ləfsdə desən, bu ləfsdə olan şirkdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm və bağlayıcısı ilə bağlananı qadağan elədi. Səbəbi də odur ki, və bağlayıcısı bərabərlik bildirir və ortaqlıq bürdür. Ancaq Peyğəmbər sallallahu əleyhi və səlləm nəyə icazəli gördü? İzahəli gördü ki, məxluqun istəyini Allahın istəyinə sonra bağlayıcısı ilə bağlamaq caizdir. Nə üçün? Çünki sonra bağlayıcısı tərtib və zəiflik bildirir ki, yəni məxluq həqiqətən Allah istəyir və məxluq da istəyir, lakin məxluqun istəyi Allahın istəyindən sonradır. Məxluqun istəyi Allahın istəyinin altında da Allah istəməsə məxluq istəməz. Və bu caizdir. Ümumiyyətlə burada iki məsələ var. Birinci kamil olan ləfz var, ikinci caiz olan ləfz var. Kamil olan odur ki, desən ki, Allah istəməsə biz Allah. Allah olmasaydı mən şəfa tapmazdım. Allah olmasaydı biz hidayət olunmazdıq. Allah olmasaydı falan şey olmazdı. Bu kamil olan ləfzdir. İkinci isə caiz olan ləfzdir ki, Allah və sonra falan kəs olmasaydı. Və xud Allah və sonra sən istəməsəydin. Və sonra sən istəməsəydin. Bu da caizdir. Bu caizdir. Birinci kamildir, bu isə caizdir. Üçüncü isə qadağan olanıdır. Qadağan olan nədir? Allah və sən istəməsəydin və bağlayıcısı ilə ə, məxluqun istəyini ə, və, ə, və yaxud məxluqun fəelinə Allahın fəelinə və yaxud Allahın istəyinə bağlamaqdır. Hədisə fəlsə və təvhiddə əlaqəsi ondan ibarətdir ki, gördüyük ki, hədisdə məxluqun istəyini Allahın istəməyinə vəv bağlayıcısı ilə bağlamaqı Əpeyğəmbər sallallahu əleyhi və səlləm qadağan edir çünki və bağlayıcı şik və bərabərlik bildirir iki bağlananın arasında bu da Allah ha rububiyyətində və istəyində şikdir.